Niyyətin necədirsə, aqibətin də elədir. Həmişə xeyr niyyətdə ol ki, aqibətin də xeyirli olsun. Bəzi adamların görsən, övladları salih olur. Allah qabağına salih dost çıxardır, gedir salihlərə qoşulur. Allah qabağına yaxşı müəllim çıxardır, gedir elm əhli olur, alim olur. Çox əməli salih övladları olur. Allah tənzimləyir. Niyə görə belə olur? Deyirlər ki, bu adam ki, cəmaata xeyir niyyətdə idi, cəmaata qarşı xoş niyyətdə idi, kimi görürdü, yaxşılıq arzu eləyirdi cəmaata, xoşbəxtlik arzu eləyirdi, Allah bu niyyətləri boşa çıxartmır. Görürsən, qapıdan, pəncərədən, yerdən, göydən balalarına nəsib eləyir, qapılar açır. Atanın niyyətləri, xoş arzuları hədər getmir, boşuna getmir. İnsan özü barədə və başqaları barədə xoş niyyətdə olması həm öz taleyinə, həm balalarının taleyinə təsir göstərir.